Özbəkistandakı Heydər Əliyev adına Azərbaycan Mədəniyyət Mərkəzinin layihəsi ilə mərkəzin həyətində salınmış yeni bağ və Vətən Müharibəsi şəhidlərinə həsr edilmiş abidə kompleksinin açılışı olub. Şəhidlər bağı adlanan ərazi tamamilə yenidən qurulub, çoxsaylı ağaclar və gül kolları əkilib. Ərazi abadlaşdırılıb və yaşıllaşdırma dizayn işləri aparılıb. Açılış mərkəzində Azərbaycanın Özbəkistandakı səfirliyi, Azərbaycan Mədəniyyət Mərkəzi, Özbəkistan-Azərbaycan Dostluq Cəmiyyəti, Elm Mədəniyyət İctimaiyyət nümayəndələri, yerli azərbaycanlılar, jurnalistlər iştirak ediblər. Özbəkistan Jurnalistlər Birliyinin katib əməkdaş jurnalist Kərim Baxriyev, Turizm və İdman Nazirliyinin nümayəndəsi Anvar Yusipov, dili, mədəniyyəti, soy kökü yaxın və qardaş olan Azərbaycanın əldə etdiyi zəfər münasibəti ilə xalqımızı təbrik edib. 30 ilə yaxındır ki, öz torpaqlarını itirən, ədalətsizliklə qarşılaşan bir xalq erməni işğalına qarşı vətən müharibəsi apardı və Azərbaycan öz torpaqlarına sahib oldu. Bu azadlıq asanlıqla əldə olunmadı. Gənc övladların, şəhidlərin qanı hesabına bu torpaqlar azad edildi. Bugün yaradılan bu bağ, bu abidə şəhidlərə olan hörmətin, sevginin bariz nümunəsidir. Onlar qəlbimizdə əbədi yaşayacaqlar. Bizim gözəl Daşkəş şəhərində Heydər Əliyev adına Azərbaycan Mədəniyyət Mərkəzinin həyatında Qarabağ şəhidlərinə həsr olunmuş xiyaban yaradıldı. Bugün onun açılışına gəlmişik. Çox sevindiricidir. Həmişə şəhidlərimiz bizim qəlbimizdədir. Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizin canını sağ eləsin, sağlıq versin. Daha sonra Mədəniyyət Mərkəzinin həyatında qızıl hərflərlə yazılan Zəfər adlı fotosərgi ilə tanışlıq olub.